kanala abunə olmağı və bildirişləri açmağı unutma. Öldürmək istəmirsən? Yox, sağ ol. Düşmək də olur da buradan. Amma kəndirdən bu boyda pox düzəltdim ki, kəndirdən düşəsən. Gedmə alınmır. Çoblə. Daş var deyənə gedəmirəm. Ay içini. Ay içinə bəhməz. Jopa blə. Deməli daha da qraflan düşməliydi blə. Jopa blə. Mən sadə deyim da. Bugün tam bir ay oldu ki sənlə biz bu nə bilim save eləyəndə son dəfə 29 idi. Hə. Düz bir aydır ki sənlə burada sağ qalırıq. Eşq olsun bizə. Hey, hey. Ha, indi saat təklifim nədir? Götürürük. Yeməyi yeyirik. Eşsən. Qəşətiniz yemək mağara. Ay da. Nə oldu? Çürük əti kim onun üstünə asıb? Sən astığın biri çürük əti idi. Bəlkə o qalıb çürüyür. Yo yo, qalıb çürümür. Rob spoil. Dried var, dried var, qulaq as, dried var. Bir də ki raw var. Raw çidi. Drawda şeydir, qurudulmuş ət xarab olmur. Qurudulm, amma mənim əlimə bir dəfə şey gəlib, qurudulmuş ətin enabler, yəni orta lava vəziyyəti. Hə, o ola bilər, çox vaxt keçməlidir ona. Su götürmüsən sən, yoxdur, hə. Daha getdik. Hətta heç təsəvvür el... Yox, hə, onu vurdum. Heç təsəvvür... Sən o qaçma tutma oynayırlar, ona bax ona. 3 ora, 4 o tərəfə, paintball oynayırlar, nə qarırlar. Nəzarət, nəzarət, ərazilərində nəzarət edirlər. Heyvan axtarırlar. Biz isə Dovşan ovuna çıxmışıq. Ovdaşda Dovşan səsi. Nə qoydum amma, top təpəsindən e. Bu üçüncü Dovşanım. Məndə neçədə bu? 4 dənəsində mən vurmuşam. Neçə dənə götürmək olur Dovşan əti görəsən? Dovşan əti 3 dənə. Ay bilə, çoxalırlar bunlar. 4 dənəsi qaç, 5 dənəsi qaçır indi. Gizləndə daşın arxasına gizlən. Elə hamısı deli eləmişəm. Özü mənə dəqiq görmürlər, məndə görünməzliyi var şeyə görə. O bir dənə ilə olmur, o gerə hamısı dola. Yox, palçıqam, palçıq, palçıq. Ay bilə, mən də tərtəmizəm, yəyə, elə bir pervolla yığılıb. Qabanda zeyrəm var, pervolla yığılmışam. Dovşana bax, bilə, aburginlərin gəzdiyi yerdə necə gəzir. Vuracam sana, like vuracam. Boss, nə bilim nə. Ay bilə, vuramadım, nəyəsə. Quş vurdum amma. Dələ, dələ deyən. Dələ qədər mənasız heyvan yoxdur bu oyunda. Oy bilə, nə qədəmdilər hə. Əta paintball oynayırlar bunlar, ya qaçma tutma oynayırlar, nə bilim. Sən canın ona bax hə. Tez ol, sadə olsun. Kim adlar ya? Ayda biz şax, şey, şax vaxt nədir? Biz məktəb vaxtı bu adi kolonları, dezodorantları gətirib yandırırdıq sinifdə. Ya, uşaqlığım yadıma düşdü. Get suya at. Özün suya at, öldün. Mən deyirəm mən gələn, məndən... Valla bu qəşək şeydir ya, sənə, bunun benzini nə qədəmdir? Bilmirəm, məncə yoxdur, benzinsiz... Ay, arxadan da üçü gəlir. Gəldi, gördü bizi. Gördü bizi. Hala. Kebab bilə. Hala, biraz da yedik. Qutardı, səni qutardı. Sən o qutardı. Plüsdəki canımdan da yedilər, sən öv.
Çoxaldılar ha bunlar, biləsən. Yandırmaq istəmirsən bunları. Nəylə? Alıb quraq yandıraq da. İtə bax. Nə iti? Üstümə şey yanan daş atır. Arxandan. Ha qoyma da arxamdan, nə durmusan orada? Çox epik döyüş gedir burada. Öldüm. Mən Allah haqqı başa düşmürəm də, bu oyunda döyüşü tutmamışam da mən daha. Saatma. Hələ ona ki məni özümü öldürməsələr. Al, gir suyun içində, öldürməzlər. Bəs sən nətər sağaldın? Gir yan, özünü düzəlt sonra da. Özümü düzəlt deyəndə Aha, gəldi, ay gəldi. Amık bile. Pişko oyuncak değil. Öğretmişler sen meytepte. Öl bile suyun içinde. Boğul bile. Uzaktan durana bak hele gözde. Ay baba, bunları yandırmak pastaya ne? Zayop şeydi bak. Oxları. Brat, bütün həvəsimi öldü ya mağaraya getmeye. Hakkı. Sen öl. Gel yandıraq onda bunları, gidək. Yandıraq, gidək. Düzəldirəm. Tablet qalarım azaldı. Gəldilər. Suyun içindən çıxdın sən? Nə pis elədin hə, sən utandım sən yerini. Qaq! Hala, gəl. Yandır bile, krematoriya oldu buralarda. Siz niye böyle çok ol geldiler ya bunlar? Bir xeyli geldiler ya bildiğin. Haa, hələ qaçdı ya yarısı. Hatta horora döndü önce bu. Hə. Ala üşümeyi de ben donuram ki. Öləm. Bəlkə yandırasan. Uh, heç demə səs. Uh. Amıq yandırışıram. Uh. Bilmir ki. Tükə bilirik də, tükək deyirəm. Varım ki, rabbit fur boots. Nə? Kiver nədir? Kiver. Nətər, nətər görsənirəm. Mələk kimi görünürəm. Ala babat görsənirsən. Prosta ki necə uçursan? Uçdun. Prosta bir dənə... Özü bir dənə dağlanat görək. Elə elə eləmə elə gedirəm. Öbürə doğuşan yox ki. Nə bax? Ay bilə! Ay bilə! Qırıldı ya! Yox. Min görüm. Min görüm insan qalxıqarı. La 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 la. Ay yuxarı qalx. Özdə özdə qabağında da adamın başıdır. Bilsəm çox şirin görünür amma eyni anda da adam belə qorxudur yani. Qaça qaça prosta tullan. Ay hara çıxdın? Hara getsən? Daha böyükdən tullanacağam. Canın getmişdi sənin. Ha yox. Sən öl ut... Göt oldum ha, sən öl göt oldun. Hoppan oradan. Sən öl uçursan. Amma bu niye yere düşür? İdare edemirsən. Sen öl... İyi kırışka tapmışız özümüze. Ne dediler ki? Ay, bu bir poka yaranmırmış ki. Bu dağlardan tullanmağa. Canım aslında çok geçmiş. Buna bak. Ha. Atlasan. Ay bile. Burası suya düştü mesela. Sen öyle uçursan. Aa, çok suya gitti. Ete uçmak olur bundan. Vermiyorum, benimdi bu, benimdi. Sen Ali Gırışka tapmışsın. Tan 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 tan
Ne yapsam bak. Özünde Özünde sen. ha? Özünde sen değil ha. Eğlence. Eğlence. Ezlaf. Spaga da getdi. Quş spaga. De katılları şerefsizler bu. Katıllar, arkadaşlar. Bunlar necə çağırım? Gülü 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 gülü. Ha, o qaçsınlar, gələcəklər. Fıran fıran gələcəklər. Harada iş orasında kel eləmək lazım ki, fıranı fıranı arxadan gəlməsi. Oh, çoxlu soda. Göşşöy. Hüppüldət. Dinamit tapdım, bomba. Gözəl. 4 dənə dinamit. Biz burdan necə bunu götürməmişik yenə kimi? Ama Sanır. təzələnirlər. Təzələnirlər. Görmüşsən çamadanlarda hamısı təzələn yenə şey olur. Hah, gəldi. Bağlanır. Oğreş. Arxamdan niyə gəlirsən, ha? Gəl, Cımbır. gəl ortaya girək, gəl. Ağac tərəfə. Oğreş. Maskasına zada bax, köp olun. Sədərəkdən maska alıb. Davay, yandıraq onları, sümük kəllə lazımdır. Hər yeri şıq eləyəcəm. Gözlə. Dinamitlərə bax, hala siz bu qədər dinamit oradan tapmışsınız. Cınır köp boşlar. Onlar deyəsən tapıb gətiririk onu adadan hər yerdən. Ada, ha. Biz də onlardan tapırıq. Sənə. Neçə dənə dinamit götürdün? Neçə dənədir? Gözlə indi baxın. Ümid edirəm iynə yığılıb gələcəklər özləri də. Aha, nə dinamit, don dinamit, dinamit, dinamit. 4 dənə. 4 dənə pistol. Dinamitlə deməli daş partlatmaq olur. Daşların içində silahların parçaları var. Ada götürə bilmirəm bir şey sodan inarsa. Uy da neçə dənədirlər? 1 2 3 4 dənəsini görürəm nağd. Bəs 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 bəs. Beylər, hər vaxtınız xeyir. Qara bu. Qaşıtları bilirlər işlərini. Gözlə tərpənmə, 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 tərpənmə. Bəy əfəndi, nasılsınız? Girəm belə resiyə çox. Ay belə gör nə qədəmdilər hə? 6 dənə. Gözdə görmə, heç nə görmürəm gözdə. Tak, xanımlar və cənablar, bir dənə gözləyin. İşıqlansın hər yer sizə görək. Dərfə çıxanda. Aa, göy quşağı bax. Anı. Bir də alov atanı gəlməsin. Alov atanı gəlsə çox pis olar. Ala, çox da mızıldanmama orada. Çox atma. Kimisiyyət düşdü. Mal kim durub baxır hələ. Biri gəldi belə bir. Hə, yox, suya gəlirlər yarıya qədər, gələnmirlər çox. Mal kim dayanıb baxır hələ qaçmaq əvəzinə. Nə nə, sən mal kim dayan, mən də vurum səni. Nə oldu? Ha, ağıllandı. Temadılar ya. Nə var onda? Sahilə çıxmayacağıq çünki atan lager ordadır, amma bunlar burada 6 nəfərdilər və qaranlıq dava. Sahilə çıxa bilməyəcəklər. Yəni da mən sadə demişdim o vaxtı ilk dəfə oyuna başlayanda ki, 2 dənə itki də 2 dənə sonra 6 olacaq, 4 olacaq. Nə öldürəcəyə bunları? Baba maskalı gədədi bax. Bunları öldürməyin bir dənə belə bir üsulu var. Məndə bomba var, yadındadır. Amma bomba söhbət deyil, biz bunlara qılını sapmalıyıq. Ay bilə. Zırt, zırt, indi biz uçacağıq. Uy bilə. Biri suya girdi, çıxmadı, gördün? Gedək, gedək, gəl. Həmən əylənmək istəyirəm bunlarla. Səni tapdım, adaya gedirəm. Hoho, vurdum sən öl. Uzaqdan birini vurdum.
Buna bax, yazıq key deyə bilmədin ağarsan. Bəlkə döyək onu, ha, bir şey. At, at, at. Uzaqdan çox gəlirlər. At gəl. At gəl. Nişan almadı ona görə. Tutmadı bilər. Atdığın yer. Bəlkə mən atım. Gəl, gəl arxanca. Gözlə, gözlə. Gözlə, min, mən sağa şey olsa deyəcəm. Sür. Oxla da onu. Hə, oxluyuram da elə. Öz hörümçək olandan deyə bu. Oxum öldü. Yox deyə mi, kava atırmışam. Öldü, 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 öldü. Həm bir sod, iki suda öldü. İtami olmur deməkdindir. Tapa bir... A, yox. Vso, mən götürdüm meydindən şeyi. Əta uzaqdan mənə baxırlar. 1, 2, gəlirlər sən tərəfə. 1, 2, 3, 4, 5, 6. Bax, havada yox oldular onlar. Gəlirlər. Baxmadı sən onlar. Gəlirlər sahilə doğru. Blə, blə, blə. Nə tər adam var siz, adamlar deyilsin, tema odur. Ev tikmək bilək deyirlər buna. Düz 3 dənə kəndim ortasındayıq. Zordur da, biz burada ev tikəndən sonra gəmi ilə ev gələr evə. Abilə, çoxdurlar, həzdə hər tərəfdəndirlər, əhatə eləyiblər, inansam. 6-sı sağ tərəfdədir, 2-si sol tərəfdə. Və sən bu dəqiqə tam mərkəzdəsən, epicentrdəsən. Bunun elə sırf save-ə görə saxlayaq burada. Sən al. Ev tikilənə görə. Gəl, sənlə əyləncəmiz yarımçıq qalmışdı, gəl. Səncə qoyaram, sən vurasan bilət məni. Yorulana qədər. Arxadan, arxadan. Qoyma da, qoyma arxadan. Sən də birdən qoydu arxadan. Sən ol... Qaçdıq, qaçdıq. Qaçamıram. Qaç, get. Bomba attım, qaç. Qaç, qaç, bomba attım. Qaçdılar hamısı bir tərəfənə bax. Qaç, qaç, qaç. Bir var yox adam deyə bilə. Bir var yox. Allah, mən iki dəfədir bu qədər çıxıyorum. Say gör neçə dənədir. Lə, evin yanına attım, yox başdı. Babad. Ev uçdu, ya. Cırıq-cırıq oldu, adam ev nədir? Dondum. Gəl, ən böyüyünü öldürdük, daha gəl, zon. Bak, belə yapışdırsan başından. Getdi biri. Təhlərlər mən qoyma. Mən bu qırmızı balta ilə də bunun əlinə verirəm həmişə. Oho, öz-özünü yandırdıq ya. Ana. Nə çöməlisən, bləd? Yandır bləd peçi. Tikə tikə doğradım. Tikə tikə doğradım. Xeyli əyləndim. Xeyli əyl... O, blə, çox pis mahnıdır. Dan ta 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 ta
Bəli, bu zəhmətimizin bəhrəsini nəhayət gördük. İlk növbədə bizi bu işə vadar edən aborigenlərə, sonra bu işi birgə gördüyümüz görməkdə Gəlirlər. bizə yardımcı olublar. Qalxan bura. Gəl getdi onlar döyməyə Ama bilər. bura rahat kalkmağa bir şey koy. Qalxa bilirsən, yumru daşın üstünə çıx. Kaçtılar. Mən birini qaçana qədər öldürdüm. Qaçmadılar, bu burdadılar. Hamısı da maskalıdır. Gəlin gön bura. Sen git kovala onları, ben Gəl duyarım. otur, gəl. Oturub bilət. Havada elə bil ünitazda oturub. Olmaz buradan girmək bilə. Vergi ödəyirsən buradan keçən vergi ödəməlidir. Canlı yəni bilə vergi kimi ödəməlidir. Gəl bura. Ağzından sok töküldü. Vişnə soku içib gəlib bilət ma. Bəlkə Doğra, stroy vişnə soku deyil material bilə. bura. Bəlkə vişnə soku deyil bura. Vişnə soktu, sakit ol. Görmüsən? Bəlkə çaxırdı. Ay sen dediğin sakırlar bile mamsı işine sokuk gibi de. Oo, kavram. De şey olur e. Sen öl ama öyle bir mi oldu ne de alışveriş bir şeydi. Özet desen ki istifade edirlər bu şey Mırta çakmadan. getirip koyular ama mola girende de elə da bile girirsen her toh püsür satırlar. Mənə də saxla da bunları. Elə hamısını açdı bilet. Saat tap. Ceyran sağa baxır oradan. Deyir no gəlsin məni öldürsün. Ölmədi canlar. Kaşşəh sportivni paltar tapdım, brat. Adidas. Ha, Slav kimi. Amma bunların bu kəndi çox kasıbdır. Yağmur, nə istədim? Mən nə qədər çamadan tapdım. Da Çamadan dağ sağ. başında, da indi üzürlü say. Satsız şeyi tapdım. Yenə Hansı yandıran. ya? Oo. Top nədir? Ya top nədir böyle top Dələ top? suyun altında damıq burada. Ne onu derler? Allah. Baba törlür ha dələ. Oy bu kentdə nə qədər aloy var. Bəs onda nəyin dərsi var? Ama saat dedim de o soyuq tarafta olmalıdır o. Nədir o? Dələni də Ama gördük. şey da bля onun adı nədir? O O şey burada... Marvel'daki galaktik qoruyucular var. Galaktik var. Aa, Bak ha, oradaki balaca var. Rakun. Şey. Balaca Ama... pişik mırtdaşırlar. Bildim, bəs Rakun'u şey eləməsək, biz burada tapa bilməsək, nətər gidəcəyik istin? Niyə tapmırıq ki? Taparıq. Soyuq zonaya. Buralarda olmalıdır da. Bəlkə ağaclar zad da olmalıdır. Bir ağac evlərinə çıxaq, ağac evləri düzəldək, görək. Yeni bitki tapdım. Və yiyirəm. Ay maşallah. Maşallah hocam maşallah. İnşallah hocam. Görmüsən onu ay bile nətəryal yıllara. Görmüsən nə da ala. Onunla böyümüşük. Maşallah hocam maşallah maşallah. Ne deyir? Ay bile ay bile. Ya İnşallah hocam. yaraşığına kusum hocam maşallah. Maşallah hocam, maşallah. Gözlerimi kamaştırıyorsunuz hocam. O da deyir belə spor, sağlam hayat tarzı. İnşallah hocam. Deyir, hocam deyir, bugün bir Çok başka yakışıklısınız. çok yakışıklısınız deyir, bir başka harizmatiksiz bugün deyir.